Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın. Həzm sistemi xəstəlikləri içərisində qastrit və mədə xoraları geniş yer almışdır. Qastrit nədir? Qastrit mədənin selikli qişasının iltihabi xəstəliyidir. Başqa sözlə desək, mədəni daxildən müdafiə edən örtüyün müxtəlif səbəblərdən zədələnməsidir. Mədə özü diafraqmanın altında, qarnımızın sol üst nahiyəsində yerləşir və qəbul etdiyimiz qidalar mədədə mədə şirələri tərəfindən bir neçə saat ərzində saxlanıldıqdan sonra orada parçalanma gedir və nazik bağırsaq, daha sonra isə 12 barmaq bağırsağa ötürülür. Qastrit özü iki cür olur, kəskin qastritlər və xroniki qastritlər. Kəskin qastritlərdə, xəstələrdə əsasən simptomlar kəskin şəkildə başlayır. Daha çox epiqastral ağrılar, sol kürək nahiyəsinə, qabırğa nahiyəsinə verən ağrılar, bel nahiyəsinə irradiasiya edir bu ağrılar və daha çox xəstələrin şikayətləri qıcqırma, yanğı hissi, bu da turşuluğun artması ilə bağlı olur və udma aktının çətinləşməsi disfagiya ilə özünü göstərir. Xroniki qastritlərdə isə ağrılar kəskin şəkildə biruzə vermir özünü. Yəni bu xroniki qastritlər özlərini daha çox yaz və payız aylarında kəskinləşməklə biruzə verirlər, göstərirlər və xroniki qastritlərdə ağrılar kəskindən fərqli olaraq yüngül gedir. Daha çox yeməkdən tez doyma, köp, iştahsızlıq və havalı gəyirmə ilə özünü göstərir. Və belə xəstələrdə ağızda xüsusi xoşa gəlməz dad olur. Xroniki qastritlər özləri də 3 tipə bölünür. A tipi, B tipi, C tipi. A tipi, yəni autoimmün qastrit, B tipi bakterioloji, C isə refluks qastritdir ki, refluks qastrit yəni ödün 12 barmaq bağırsaqdan mədəyə doğru qayıtması nəticəsində yaranır. A tipi autoimmün qastrit bəzən orqanizm immun sistemi, yəni orqanizmi müdafiə edən amillər öz orqan və toxumalarına qarşı baş qaldırırlar, yəni aktiv hala gəlirlər ki, bu zamanda mədə şirəsinin aktivliyinin azalması nəticəsində B12 defisiti və dəmir defisiti yaranır ki, bu da anemiyanın başlanğıcına gətirib çıxardır ki, buna da bağlı olaraq autoimmün qastrit yaranır ki, bunu da qeyd edək ki, autoimmün qastritin mədə xərçənginə çevrilmə riski digər qastritlərdən daha yüksəkdir. B tipi isə bakterioloji qastrit ki, bu dəqiqə, yəni son zamanlar deyəndə daha çox bu 20 ildə bakterioloji qastritin və mədə xoralarının yaranmasında əsas rolu Helicobacter bakteriyası rol oynayır ki, bu bakteriya da ağız yolu ilə qəbul olunaraq mədənin selikli qişasını zədələyir və bu da bakteriyaya bağlı olaraq yaranır bu qastritin növü. Turşuluq səviyyəsinə görə qastritlər özləri də 3 yerə bölünür. Turşuluğun çox olması ilə, az olması ilə və heç olmaması ilə, yəni hiperasid, hipoasid və anasid qastritlərə bölünürlər. Xəstələrin diaqnostikası əsasən şikayətlərinə, anamnezlərinə və aparılan müayinələrə əsasən qoyulur ki, əgər xəstə həkimə ilk dəfədir müraciət edirsə, yəni anamnezində əvvəllər heç bir şikayəti olmayıbsa, bu zaman vacib deyil ki, xəstəni müayinə etmək üçün dərhal biopsiya və endoskopiyaya göndərsin. İlk öncə belə xəstələrə 2 həftəlik müalicə təyin edirik. Əgər simptomlar sönməzsə, xəstə yenidən həkimə müraciət edərsə bu simptomlarla bağlı, o zaman endoskopiya mütləqdir. Və bunların müalicəsi əsasən 4 sxem üzrə gedir. İlk növbədə belə xəstələr mütləq pəhrizini gözləməlidirlər. Daha sonra isə bu xəstələrə mədənin selikli qişasının, yəni turşuluğunu azaldan dərmanlar təyin olunur. Selikli qişasının divarını bərpa edən dərmanlar təyin olunur və antibakterial terapiya belə xəstələrə yazılır. Antibakterial terapiya dedikdə nə nəzərdə tuturuq? Yəni xəstədə pilori aşkarlanırsa, bu zaman bu bakteriyanın məhvi üçün xəstəyə iki müxtəlif antibiotikin, yəni kombinasiyası ilə və mədə turşuluğunu belə deyək, tormozlayan proton nasos inhibitorları verilir. Və belə xəstələrin qidalanmasına gəldikdə isə bu xəstələrdə də qidalanma mədə turşuluğunun səviyyəsinə görə fərqli olur. Əgər turşuluğu çox olan xəstələr gündə 4-5 dəfə az-az, amma tez-tez qidalanmalıdırlar. Yedikləri qidaları daha çox çeynəməlidirlər və turşuluğu artıran qidalardan bacardıqları qədər, yəni müalicə ilə yanaşı uzaq durmalıdırlar. Bunların içərisində zərərli vərdişlərdir, siqaretdir, alkoqoldur ki, bu mədənin selikli qişasını zədələyir, turşuluğu artıran səbəblər içərisində də. Daha sonra xəstələrin öz başına qəbul etdiyi ağrıkəsicilərdir, qeyri-steroid dərmanlardır, bu gündəlik həyatda əsəb gərginliyidir, stressdir. Bu faktorlarda hamısı qastritin yaranma səbəbləri olaraq görünür. Və bu xəstəlik vaxtında müalicə olunmazsa, həkimə vaxtında müraciət olunmazsa, xəstələrdə qusuntuda qan, nəcisdə qan, melena müşahidə olunarsa,
Bu mədə qanaxmasına gətirib çıxarda bilər və mədə xorasına gətirib çıxarda bilər və xroniki qastritlərin özlərində bəzi növlərinin mədə xərçənginə keçmə riski böyükdür. Bunlar içərisində daha çox isə bayaq da qeyd elədiyim kimi autoimmun qastritin mədə xərçənginin riskini artırmaq daha yüksəkdir bu qastritlərdə. Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.